Kosova'nın başnaziri Haşim Taci bildirib ki, Beynəlxalq Ədalət Məhkəməsinin qərarı olduqca aydındır. Kosova'nın müstəqil və suveren bir ölkə kimi müstəqilliyini elan etməsi onun beynəlxalq qanunlar çərçivəsində qanuni və legitim haqqıdır. Başnazir bildirib ki, Kosova'nın müstəqilliyini tanımayan və bunun üçün Beynəlxalq Ədalət Məhkəməsinin qərarının tövsiyə mahiyyətli olacağını gözləyən ölkələrin argumentləri artıq qüvvəsini itirib. Məncə, Beynəlxalq Ədalət Məhkəməsi bu sualı bütün dünya üçün cavablandırıb. Bu isə ondan ibarətdir ki, Kosova'nın müstəqil və suverenliyə haqqı var, deyə o bildirib. Haşim Taci bu qərarın Kosova'nın təsisatlarının birliyinə və gücləndirilməsinə əsas verdiyini deyib. Qərar digər ölkələrin də bizi tanımasına yol açır. Bu, Kosova'nın NATO, Avropa Birliği və tədricən BMT-yə üzv olması yolunda mühüm bir addımdır, deyə Taci bildirib. Beynəlxalq Məhkəmənin hökmü Kosova'nın təsisatlarının möhkəmləndirilməsi, siyasət, iqtisadiyyat və ədliyyə kimi bütün sahələrdə islahatlara davam etmək istəyimizə vüsət verib, deyə Başnazir sözünə davam edib. Son 11 il ərzində Kosova'da sabitlik naminə korrupsiya qarşı mübarizə güclü olmayıb. Mənim Kosova xalqı Vaşinqton və Brüsseldəki dostlarıma dediyim kimi, indidən başlamaqla bundan sonra biz korrupsiya ilə mübarizənin ön cəbhəsində olacağıq. Bu mübarizədə güzəştə gedilməyəcək. Kosova müharibəsinin başlanğıcından 11 il sonra bizim şüarımız bu mənfi fenomenə qarşı heç bir halda güzəştə getməməkdir, deyə Haşim Taci bildirib. Bu arada Rusiya qanunvericiləri Ədalət Məhkəməsinin qərarına bir mənalı münasibət bildirməyib. Rusiyanın Xarici İşlər Nazirliyinin açıqlamasında deyilir ki, Rusiyanın Kosovanın müstəqilliyinin tanınmasına dair mövqeyi dəyişməz qalır. Kosova probleminin həlli BMT-nin Təhlükəsizlik Şurasının 1244 saylı qətnaməsinə əsasən yalnız maraqlı tərəflər arasında müzakirələrin davamı ilə mümkündür, deyə açıqlamada bildirilir. Rusiyanın bəzi qanunvericiləri Ədalət Məhkəməsinin qərarına etiraz edib. Onların bildirinə görə məhkəmənin hökmü qlobal siyasi sabitliyə xidmət etmir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.